Bura 28 mayda Nəsimi Polis İdarəsinin tam yanında yerləşir. Pilot rezidensidir. 236 kvadrat metrlikdə olan bu mənzilin qonaq hissəsindəyik. Gördüyünüz kimi çox geniş bir qonaq hissəsinə malikdir. Qonaq hissəsinin tam qarşısında mətbəx hissəsi, mətbəx hissəsinin belə eyvana keçidi mövcuddur və mətbəx hissəsinin bütün avadanlıqlarla, mebellərlə təchizat olunub. Bura hol hissəsidir. Hol hissəsində ümumi sanitar qovşaq. Onu da qeyd eləyim. Bu mənzildə 3 ədəd sanitar qovşaq mövcuddur. İlk yataq otağımız, ikinci yataq otağımız, ikinci sanitar qovşaq hamam otağı və üçüncü yataq otağı. Burada da yataq otağının daxilində belə hamam otağı mövcuddur. Gördüyünüz kimi yataq otağında belə yekə bir dolab var. Yataq otağının da təbii ki olmazsa olmazı